Bugün siyasi motivli həbslərə etiraz və Respublika gününün dəyişdirilməsinə görə Yeni Azərbaycan Partiyasının mərkəzi binası önündə D18 hərəkatı, Nida Vətəndaş hərəkatı və bir sıra müstəqil fəallar aksiya keçiriblər. Aksiyada Elmir Abbasov, Əhməd Məmmədli, Rüstəm İsmailbəyli, Fərid İmanov, Samir Axundzadə, Əli Mahmudlunun saxlanılması haqqında məlumat yayılıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin şöbə rəisi Elşad Hacıyev məsələ ilə bağlı Kanal 13-ə açıqlama bildirib ki, adı çəkilən şəxslərin saxlanılması ilə bağlı hansısa qərar yoxdur. Aksiyacılar ərazidən uzaqlaşdırılıb, onlarla profilaktik söhbət aparıldıqdan sonra sərbəst buraxılacaqlar. Birinci ön burada. Hansı bölme yaparılır? Hansı bölme yaparılır? Malumat verilir. Hadi yerimize.